Bir daha salam. Növbəti videomuz BS Avtomatika tərəfindən hazırlanmış havalandırma sistemi üçün PLC panelidir. Deməli, rəqəmsal texnologiyalarda istifadə olunan Soul Machine softu vasitəsilə PLC-nin proqramlaşdırılması və bu prosesin Video Designer softunda izlənməsini BS Avtomatikanın baş mühəndisi olan Pünhan Seyidov sizə təqdim edəcəkdir. Bu günlərin biz sizə havalandırmanın idarə etmə panelinin sınağını göstərəcək. Havalandırma paneli hazırlanıb və tam hazır vəziyyətə gəlibdir. Amma burada siqnalların düzgün gedib gəlməsini yoxlamaq üçün ilkin sınaq aparılmalıdır. Bunun üçün bizə bir dənə kompüter lazımdır və panelimizə enerji verməliyik. İndi mən enerjini verirəm. Baxsaq, fikir verdinizsə, işıq yandı. PLC hələ daxildə proqram olmadığına görə bir şey göstərir. Bu da bizim ekran. Gördüyünüz kimi yeni ekrandır. Hələlik heç bir məlumat yoxdur. Bunun üçün biz öncə PLC-də giriş-çıxışların yoxlanması üçün deməli Soul Machine Expert proqramından istifadə edəcəyik və proqramımızın bizi interfeysi açıldı. Əvvəlcə bizim konfiqurasiyaya uyğun proqramı hazırlamaq lazımdır. Öncə biz PLC-nin konfiqurasiyasını proqramda yaratmalıyıq. Bunun üçün baxırıq bizim PLC-lər nədir? Onların burada əgər diqqətlə baxsaq kodları yazılıbdır. Həmin kodları əlavə eləməklə biz proqramın konfiqurasiyasını hazırlaya bilərik. Bunu bildikdən sonra kompüterdə biz lazım olan əsas mərkəzi prosesoru seçirik. İndi bizim içimizdə TM221 Madicom kontroller MY32TK yani 16 diskret giriş ve 16 diskret çıkıştan ibaret bir kontrollerdir. Bunu seçdikdən sonra gətiririk işçi oblastda. Mövcudu dəyişib belə bir sual verir. Əlbət dəyişdik. Sonra bizim ikinci modulumuz var orada. Analog moduldur. Analog çıxış kartları da tezlik çevricilərinin sürətlərini tənzimləmək üçün nəzərdə tutulubdur. Bu da bizim konfiqurasiya. Baxsanız, əgər şəkildə olaraq, uyğun olaraq paneldəki şəkildən eynidir. Və biz burada bunun giriş-çıxışlarını dəyişməklə bunun necə işləməyini görə bilərik. Bunu həm biz PLC-də dəyişikliyi necə olacaq onu görməliyik, həm də ekranda necə olacaq onu görməliyik. Bunun üçün bunu yaddaşa salırıq. Save Project As. Adını qoyduq havalandırma. Sonra isə Video Designer failini açırıq. Yeni bir proyekt yaradırıq. Proyektin adını koyduk havalandırma. Burada komentari yazabildik. Comment.
Next. Burada seçirik bizə lazım olan mini stu seriyası. Burada onun adreslerini verebildik, IP adresini. Sonra bunun xəbərləşməsi üçün bizim PLC ilə əlaqələnəcək A görə götürürük. Modbus R2 Remote Telemetry Unit. Finish. Bizim bu ekranımız hazır. İndi bunu xəbərləşməsini. Deməli, bizdə xəbərləşmə olacaq. Ekranın COM1 portu vasitəsilə. Şəkili bunu Ethernet portuna taxıb, amma deməli, COM1 portu ilə xəbərləşəcək. COM1 portu ilə xəbərləşdiyinə görə bu konfigurasiyasını hazırlaşmalıyıq. Xəbərləşmə ekran və PLC arasında RS485-dən olacaqdır. Cütlük yoxlanılmır. İndi link variables, yəni biz yenidən adlandırmayaq deyə burada so machine Siemens havalandırma. Bizə lazım olan bütün PLC-dəki dəyişənlər gördüyünüz kimi gəldi. Bunların hamısını seçirik. Add elədik. Yes. Bir balaca sıxıntımız var. Bunu da həll eləmək üçün Configuration Modbus Echo Configuration. Burada EEC61 131 deməli bu standarta uyğun götürməliyik ki, biz PLC-də olan dəyişənləri maşın-insan interfeysində də istifadə eləyə bilək. Yes. İndi update all. Select all, add. Yes. Gördüyünüz kimi bizim dəyişənlərimiz əlavə olundu. Bütün dəyişənlər artıq buradadır. İndi biz çıxışları göstərmək üçün öncə bunu bir rəngini dəyişək, bizə xoş olan bir rəng götürək. Lampa. Biz siqnal verdikdə həmin lampa yanmalıdır. Bunun da dəyişənini açırıq burada. Input. Götürək Q04. Kola. Deməli, sönlü vəziyyətdə yaşıl olacaqdır, qoşulduqda isə qırmızı olacaqdır. Sonra burada bir düymə əlavə eləyək. Bit
toggle. Evet. Şimdi proqramı biz yükləmək üçün seçməliyik. General Download. Biz USB ile qoşulduğumuz üçün USB seçdik. İndi bir də yoxlayıb buyurdu. İndi bizim proqramımız artıq yüklənməyə gedir. Maşın insan interfeysine bizim yazdığımız program yüklənir. İlk dəfə yüklənmə zamanı uzun gedir. Bu onunla əlaqədardır ki, kompüterdə proqramın versiyası ilə maşın interfeysinin alınanda olduğu proqram yüklənməsi, yenilənməsi uyğunlaşdırılır. Sonra isə bizim yazdığımız proqram köçürülür. Artıq yenilənmə sona getdi. İndi proqram yenidən yüklənir. Gördüğünüz kimi 10% yüklenip indi biter. Gördüğümüz kimi proqram artıq köçmüş, hazırlanıb, hazır vəziyyətdədir. İndi baxaq görək bizim gördüğünüz kimi bax, çıxış siqnalı gördüğünüz kimi lampa qırmızı şəkilə gəldi. Yaşıl şəkil, qırmızı şəkil. Deməli bizim xəbərləşməmiz var. İndi gördüğünüz kimi xəbərləşmə var və bizim PLC ilə xəbərləşməmiz var. Eyni zamanda əgər PLC-nin üzərinə baxsa bizim uyğun işıq yanacaq. Gördünüz, çıxış. Beləliklə biz diskret giriş çıxışı yoxladıq. Belə bunun bütün giriş çıxışlarında gələn siqnalları yoxlamaqla deməli bizə çöldən gəlmiş siqnallar və yaxud biz bayıra ötürdüyümüz siqnallar hamısı olacaqdır və biz panelimizi yoxlamış oluruq.
Panel tam işçi vəziyyətdədir. Artıq proqrama, ora sifarişçinin tələbinə uyğun proqram yazılacaq və təhvil veriləcək. Beləliklə biz PLC-nin giriş və çıxışının yoxlanması eyni zamanda maşın-insan interfeysi ilə əlaqələndirilməsi bugün sizə göstərdik və siz bununla tanış olacaqsınız.